Salam, media radara baxırsınız. Gəlin ilk olaraq bu həftə müzakirə edəcəyimiz mövzularla tanış olaq. Yerli xəbər saytlarımızın dizaynı, texniki vəziyyəti, çatışmayan əsas tərəfləri. Saytlarımızın təhlükəsizliyi necə təmin olunur? Sosial şəbəkələrin yerli mediamıza təsiri. Saytların reklam gəlirliliyi. MyVideo.az saytının gələcək planları. Elektron satışı necə stimullaşdırmalı? Az sonra Media Radarda. Həmişə olduğu kimi bu dəfə də bu mövzuları qonaqlarımızla müzakirə edəcəyik. Onlarla sizi tanış edeyim. Rasim Davudov, New Media şirkətinin rəhbəri. Rasim bəy, xoş gördük. Xoş gördük. Hüseyin Hüseynzadə, MyVideo.az layihəsinin rəhbəri, Azərizon Agentliyinin icraçı direktoru. Hüseyin bəy, xoş gördük. Xoş gördük. Rasim bəy, siz demək olar ki, Azərbaycanda fəaliyyət göstərən bir çox elektron media resursundan çalışırsınız. Onların reklam təminatını, onlara gələn reklamları demək olar ki, bir çoxu sizin şirkət tərəfindən ötürülür. Elə. Tanışdınız, saytlarda izləyirsiniz ki, yəni ən azından ona görə ki, görək reklamlar orada necə görsənir. Bəs yerli saytlarımızın dizayn istiqan eləyirmi? Açıq bu sahədə bir çox problemlər var. Bildiyiniz kimi, internet sahəsində olan saytların əksəriyyəti populyar saytlar, bunlar xəbər saytlarıdır. Və xəbər saytlarında da dizayn məsələsi çox önəmlidir. Çünki oxucu maksimal olaraq məlumat almalıdır və bu sahədə minimal olaraq reklam sahəsi götürülməlidir. Mən sizə demək istəyirəm ki, 1-2 sayt xaric, qalan saytların, xəbər saytlarının dizaynı çox bərbat vəziyyətdədir. Yəni, bu sahədə də həm sayt rəhbərləri, həm bizdə bu sahə ilə məşğul olan dizayn şirkətləri gələk bunun üzərində işləsinlər və saytları daha təkmilləşdirsinlər. Yəni, bura səbəb sizcə nədir? Yəni, çox üzr istəyirəm, bu resursların rəhbərləri artıq əlavə xərc çəkmək istəmirlər və demək olar ki, şablon dizaynları götürüb tətbiq edirlər öz resurslarına. Budur bu səbəb? Səbəb böyük əksəb. Yoxsa bizdə bu saytları dizayn edəcək kifayət qədər mütəxəssis yoxdur? Deməzdim, mütəxəssis baxımından həm yerli mütəxəssislər var, həm bu sahə ilə sahədir ki, onlayla üzərindən başladığına görə yəni, biz xaricdən də müraciət edə bilərlər, Rusiya olsun, istər Ukraynada, istər Belarusiyada bu işi görən kifayət qədər dizaynlaşmış olan şirkətlər var. Yəni, sifarişlərini bildirib, oradan sərfəli bir qiymətlə sifarişlər almaq mümkündür. Mən bu sahədə problemi bir balaca bizim bu işə biznes tərəfdən yanaşsa, bu biznesmənlərin sahəsinə, öz pul qazandıqları sahəyə kapital qoymamaq istəmirlər. İnkişafı üçün əlavə investisiya qoymaq istəmirlər. Bu da bir tərəfdən onları da başa düşmək olar. Çünki Azərbaycan reklam bazarında çox böyük bazar deyil. Bildiyiniz kimi, qonşu ölkələrlə müqayisədə çox azdır bizdə reklam büdcəsi adam başına düşən. Və internet reklamdakı bu sahədə yeni sahədə və internet reklamı çox azdır. Demək, Rasim bəy, gəlin bu reklam məsələsini hələ ki burada saxlayaq. Çünki verilişimizin gedişatında biz internet reklamından mütləq danışacaq və geniş danışacaq. Saytlarımızın təhlükəsizliyi necə təmin olunur? Qonaqlarımızla müzakirə edirik. Hüseyin bəy, siz həm MyVideo.az-ın layihə rəhbərisiniz, həm də ki Azərizon Agentliyinin icraçı direktorusunuz. Azərizon Agentliyi də sırf bu elektron medianın, saytların yığılması, hazırlanması, belə deyək, quruluş verməsindən məşğul olan bir şirkətdir. Bugün Azərbaycan saytlarının, əsasən də bu elektron mediada olan, xəbər sferasında olan saytların texniki deməli, vəziyyəti sizi qanun edirmi? Yəni, texniki cəhətdən hazır, biz tam yaxşı vəziyyətdə edirik bu barədə. Demək olar ki, yəni, elə sırf dizaynda vəziyyət necədirsə, texniki məsələdə də eynilməsin. Yəni, istifadəçilər ola bilər ki, hansı saytı bəyənsinlər və yaxud da ki, bəyənməsinlər. Amma bunun sırf platforması var, hansı ki, çox təhlükəsizliyə dözümlü olmalıdır və
həddindən artıq çox ziyarətçi olanda normal fəaliyyət göstərməlidir. Və hal-hazırda Rasim mən qeyd etdiyi kimi 3-4 dənə sayt var, hansı ki onlar ştatında əməkdaşlar var, hansı ki bununla məşğul olur. Amma əksəriyyətində heç bununla məşğul olacaq insanlar yoxdur. Yəni onlar saytı bir dəfə hansısa agentlikdən və yaxud fərdi proqramçıdan sifariş ediblər və o sayt 3-4 ildir ki yenilənmir. Yəni, heç bir IT mütəxəssisi saxlamırlar. Yalnız yəni burada saytda problem çıxanda saytı kimə yığdırıblarsa, ona bir telefon açırlar ki, saytda problem çıxıb. Elə deyil. Bu siz qeyd edirsiniz, bu çox artıq ziyarətçi olanda problem yaranır texniki baxımdan, amma burada çox önəmli bir məsələ də var. Özəlliklə də xəbər saytlarında. Xəbər saytlarına tək bu daxil olmalar Azərbaycandan deyil. Dünyadan daxil olmaları var, Azərbaycanı gözü götürməyən insanlar da var və burada da bu internetin inkişafından belə bir problem də yarandı, xaker hücumları. Yəni, bu təhlükəsizlik baxımından bir növdə bu xaker hücumlarına hazırıqmız. Yəni, hər hansı bir xaricdən, hər hansı bir Azərbaycan istəməyən qüvvə bir xaker hücumu eləyə bilər və sayta belə xoşa gəlməz bir hər hansı bir informasiya mı yaza bilər, şəkil mi çıxarda bilər. Bizim saytlar buna hazırdır qarşılamağa. Bu biraz çox çətin məsələdir. Yəni sadəcə olaraq belə bir fikir var ki, yəni nə proqramlaşdırılıbsa onu hack etmək mümkündür. Amma yerli saytlar daim inkişaf eləməlidir. Yəni amma bizdə hal-hazırda bazarda olan saytların əksəriyyəti hazır proqram təminatı istifadə edirlər. Və çox zaman da o köhnəlmiş proqram təminatı olur. Və bundan irəli gələn imkanlar var ki, hackerlər bunu istifadə edə bilərlər və müəyyən ziyan törədə bilərlər. Və əsas olaraq da bunların sırf olaraq həm ştatında proqramçıların olması... Yəni, ani müdaxilə edə bilsinlər. Bəli, əsas odur və daim inkişaf eləsinlər. Azərbaycanda saytlar günü-gündən artıb, bəli, bu belədir. Bazar da özünü tənzimləyəcək. Bu artımın da ən böyük səbəbi bugün Azərbaycan dövlətinin söz və mətbuat azadlığına verdiyi böyük azadlıqlardır və bu internet də öz payını alıb. Bugün Azərbaycan internetə verdiyi azadlıqlara görə dünyada özünü demokratiyanın beşiyi adlandıran dövlətlərdən daha demokratikdir. Sosial şəbəkələrin yerli mediamıza təsiri. Qonaqlarımızla müzakirə edirik. Medianı sosial şəbəkələrsiz təsəvvür eləmək mümkün deyil. Sosial şəbəkələr inkişaf eləyir, sosial şəbəkələr artıq bizim hamımızın həyatımıza daxil olub, artıq məişətimizə daxil olub, amma özünlə də biraz problemlər gətirdi bu sosial şəbəkələr. Rasim bəy, sosial şəbəkələrin elektron medianın işindəki roluna qədər qiymətləndirirsiniz? Əslində, elektron media üçün belə deyək, mənbə çox önəmlidir. Bizdə təəssüflər olsun ki, mənbə, yəni xəbər yaradan 3-4 agentlik var. Bəli. Qalan digərlərin yaranan daxil olmaqla, yeni yaranlar, daxil olmaqla köhnə olanlar da hamısı həmin mənbədən məlumatları götürür. Bu və ya digər formada başlıqlarını dəyişir. Portal kimi fəaliyyət göstərirlər. Təqdim edirlər insanlara. Xəbərin yayılması üçün artıq vasitələr var və bu vasitələrin də ən öndə gələni sosial mediyadır. Çünki insanlar əgər bir yerdə toplaşıblarsa, bir qruplaşma varsa orada, bir kütlə varsa orada, deməli, o kütlədən istifadə edərək informasiyanı yaymaq mümkündür. Hal-hazırda Facebook istifadəçilərinin sayı Azərbaycanda 1.5 milyondur. Və bu kifayət qədər böyük rəqəmdir ki, internet resurslar, xüsusilə də xəbər saytları bundan istifadə edərək öz istifadəçilərinə məlumatları sosial şəbəkə vasitəsindən çatdırmaq. Yəni, bundan əvvəl necə deyirdilər, sosial media yox idi. Onlar sadəcə o bir-birlərinin arasında müəyyən xəbərləri paylaşırdılar və mənbə olaraq göstərdilər və yaxud hansısa bir reklam formasında, banner formasında öz populyar xəbərlərini saytlarda yerləşdirdilər və buradan trafik cəlb edirdilər. Ya da ki, bunu reklam vasitəsilə cəlb edirlər. İndi hal-hazırda da sosial media, yəni sabahların başqa bir media yaransa, başqa bir qruplaşma olsa, başqa bir kütlə olsa, o zaman ondan istifadə edərək bu məlumatlar yayılacaq. Yəni, burada xəbəri yaradan və onu yaymaq artıq metod dəyişir sadəcə olaraq. Sosial medianın çox böyük gücü var hal-hazırda, hamı onu dərk edir.
Və bu yüzdən də xəbər saytlarının demək olar ki, hər birinin sosial mediada səhifələri var. Və həmin Facebook səhifələri vasitəsilə də onlar birbaşa olaraq öz oxucularına təmaslarını çatdırırlar. İnteraktiv olaraq suallar verilir, cavablar verilir. Mən bu yaxında, elə bu bir neçə gün öncə bir hadisənin şahidi oldum. Sosial mediada saytlardan birinin adını çəkmirəm, reklam olmasın. Bir yaşlı bir ehtiyacı, pula ehtiyacı olan bir insanı, yəni küçədə olan bir insanı işıqlandırdı. Onun şəxsiyyət vəsiləsindən tutmuş ta ki, qalmaq yerinə qədər olan problemini gündəmə çıxartdı və həll elədi. Yəni, burada artıq xəbər yaratmaqdan əlavə, xəbər yaymaqdan əlavə olay da yaratmaq mümkün. Və sosial bir funksiyanın üzərinə götürdü burada sosial. Hüseyin bəy, Rasim bəy qeyd elədi sosial şəbəkələrin, mediyada necə istifadə edirlər media sosial şəbəkədən. Gəlin biraz bu işin başqa tərəfinə də baxaq. Bəs sosial şəbəkələr Azərbaycan gəncliyinə necə təsir göstərir? Azərbaycan gəncliyinin bu gün və sabah üçün? Şəxsi fikir. Sosial şəbəkələr sadəcə olaraq bir alətdir. Yəni bunu cəmiyyətin gəncliyə necə təsiri varsa, sosial şəbəkə də toplum olaraq cəmiyyətin bir alətidir. Eyni funksiyanı daşıyır. Sadəcə olaraq yəni sosial şəbəkələr vasitəsilə başqa toplumlara baxmaq daha rahatdır. Məsəl üçün xaricdə yaşayanlara, yaxın qonşuluqda yaşayan insanlara baxıb və onlara uyğunlaşma biraz var. Yaxşı, bəzi mütəxəssislər qeyd edirlər ki, ümumiyyətlə internet insanları kitabdan, kəndsləri kitabdan uzaqlaşdırdı. Doğrudur mu? Biz sosial şəbəkələrin nə qədər müsbət tərəfindən danışsaq da, təbii ki, bunun mənfi tərəfləri var. Yəni, insanlar əvvəl bir neçə ilə öncələrə baxsaq, bayramlarda biz bir-birimizi zəng edib təbrik edirdik. Bir müddətdən sonra keçdik SMS-lə bir-birimizi təbrik eləməyə. Artıq zəng SMS-ə dəyişdi. Sosial şəbəkələr dövrümüzə daxil olandan sonra artıq biz Facebook üzərindən bir-birimizə ad günü təbrik edirik. Yəni, nə qədər şəbəkələşmə varsa bu sosial şəbəkədə, bir o qədər də biz ünsiyyətdən kənara qaldıq. İnsanlar bir-birini artıq demək olar ki, gün ərzində nə baş verirsə bir insanın həyatında, onu tam olaraq sosial şəbəkədə görə bilirlər. Və artıq məlumat almaq üçün bir ehtiyac yaranmır təsəvvür edin ki, bu da insanlar arasında biraz münasibətləri soyulur. Yəni, bunun əslində mənfi tərəfləri də var. Çünki biz bütün günü, demək olar ki, səhər yuxudan duranda da telefonumuzda açıq Facebookumuza batırıq, yatmamışdan qabaq da baxırıq. Yəni, biz o qədər xəbər alırıq ki, lazım olan, lazım olmayan. Bunları bir balaca filtr eləsək, məncə hər bir insan üçün bu əslində çox faydalı olar. Belə deyək, internet, sosial şəbəkələr, elektron media pis deyil. Amma baxır, necə istifadə edirsən? İstifadə qədərsən. Yəni, o artıq fərdi, belə deyək, özəllikdir. Saytların reklam gəlirliliyi. Qonaqlarımızla müzakirə edirik. Rasim bəy, siz demək reklam mütəxəssisiniz, özəlliklə də elektron media sahəsində. Gəlin Azərbaycan elektron mediasının saytlarının bugünkü reklam gəlirliliyindən danışaq. Yəni bu günləri müştərilər, sahibkarlar saytlara reklam verməyi yəni, uyğun sayırlar mı? Yəni, hədəf auditoriyalarını görürlər mi saytlarda? Təbii ki, bu sahəm dediyim bayaqlarım ki, yeni sahədir, inkişaf edən sahədir. Bizim şirkətimiz 6 ildir bazarda fəaliyyət göstərir. Yəni, bizim bir tariximiz var, biz internet reklama başlayandan bu sahəni inkişaf elətdirməyə çalışırıq. Hal-hazırda xəbər saytları reklamdan pul qazanırlar. Digər saytlar pul qazanır mı? Bu biraz sual da olur. Yəni, sadəcə olaraq belə deyək də, tematik saytlar var ki, onlar müəyyən auditoriya yığıblar. Məsələn, avtomobil satış saytları, mənzil satış saytları. Müəyyən tematik saytlar var ki, bunlar yığıblar. Və bu sahə genişlənə bilər. Sadəcə olaraq bu asılıdır şirkət rəhbərlərinə, reklam verənlərin bu sahələrə nə qədər diqqəti ayırmasınlar. Çünki insanlar belədir ki, qərar verən şəxslər, sadəcə özü gündəlik nədən istifadə edirsə, həmin saytlarda da reklam vermək istəyir. Biz onlara başqalarına təklif verəyəndə tərəddüd edirlər. Ancaq
bunun da problemi var, çünkü research yoxdur bazarda, yani bunun araştırılması yoxdur. Xarici şirkətdə burada internetlə bağlı, auditoriyla bağlı researchlərləsə, biz ona dayanıqlı olaraq artıq təklifimizi veririk. Olmazmı ki, hər hansı bir yerli şirkət qurulsun və ya qurulmuş şirkətlər öz portfelinə bu işi də əlavə etsinlər, Azərbaycan elektron mediasında bu xidmət, monitoring xidməti deyək, bu monitoring araşdırma xidməti həyata keçirsin. Hüseyin bəy, mümkündür mü bu? Prinsipcə mümkündür, sadəcə olaraq. Bizim sahibkarlar niyə bu gözəl işdən vaz keçirlər, niyə əl qoymaq istəmirlər bu işə, niyə başlamaq istəmirlər? Araşdırma üçün bu çox gəlir... Gəlir gətirmir. Biznes tərəfindən özü doğruluq məsələsi. Məsələ nədir? Əslində bu tip araşdırmalarla dünyada qlobal şirkətlər məşğul olur. Yəni burada da reklam verən, Azərbaycanlı reklam verənlərin büdcələrinə baxsaq, burada çox böyük payı xarici müştərilə şirkətlər tutur. Yəni bizim transmilli şirkətlər. Transmilli şirkətlər. Və onların da belə deyək, böyük qlobal şirkətlərə inanırlar və onların verdiyi araşdırmaları qəbul edir. Əgər yerli hər hansı bir şirkət artıq araşdırma və monitoringin nəticəsini versə, onları qəbul etməyəcək. Çünki hər hansı bir standarta uyğunlaşmamışdır. Amma bu xaricdə göstərilən araşdırma şirkətləri artıq bütün ölkələrdə fəaliyyət göstərir və onlar fikriniz standarta fikriniz aydındır. Məsələn, bu gündə Azərbaycan teleməkanında burada televiziyada reyting üzərində reklamdan pul qazanır. Bir transmilli beynəlxalq şirkət bu işi üzərinə götürüb və bu reyting ölçümlərini aparır. Televiziyalar, reklam agentliklərinə maraq tərəflərə ötürür və onun hesabına da televiziyalar reklam əldə edirlər. Yəni problem burada Azərbaycanda beynəlxalq şirkətinin bu baxımdan monitoring aparması, hər hansı bir araşdırma aparan şirkətin olmamasıdır. Bu da, mən fikrimi tamamlayayım, bu da əslində dayanır, nəyə? Hamısı büdcəyə dayanır. Yəni, internet reklam hal-hazırda Azərbaycanda olan reklam büdcəsinin cəmi 8-10%-ə yaxın büdcəsini götürür. Yəni, böyük hissə büdcələr, ənənəvi olaraq, yəni də televiziya, radio və küçək reklamları. Mediası, küçək reklamları. Yəni, cəmi 8-10%-lik bir büdcə var. Və təxmini 6,5-7 milyonluqda bir internet reklam bazarından söhbət gedir. Bu halda heç bir qlobal şirkət, yəni bu büdcələrə görə gəlib Azərbaycanda işə yapmaq. Ona görə bizə lazımdır ki, şirkətləri, böyük şirkətləri, şirkət rəhbərlər, yerli şirkətlər internet reklamının effektivliyinə inandırma və bunun sayəsində daha çox büdcələr cəlb edilmək və alınan investisiyalardan da sayt rəhbərləri daxil olmaqla, reklam agentlikləri, bir büdcə formalaşdırıb artıq xarici şirkəti bura dəvət eləsin. Yəni məsələ maarifləndirmə məsələsidir. Bizim sahibkarları maarifləndirmək lazımdır. Həm sahibkarlar, həm də bizdə bu sayt rəhbərləri özləri də öz sahələrini inkişaf etdirmək üçün bunlardır. Hüseyin bəy, MyVideo ağızda da reklamlar var, siz də reklamlar işləyirsiniz, reklam qəbul edirsiniz, reklam yayınlayırsınız. Digər saytlardan fərqli olaraq sizin daha çox video reklam vermək imkanlarınız var. Çünki video platforma üzərində qurulub MyVideo ağız və qeyd edək ki, MyVideo ağız bugün Azərbaycanda alternativsiz bir xidmət həyata keçirir. Yerli və xarici kanalları onlayn şəkildə tamaşaçılara təqdim edir, 10 günlük arxivlər. Buna görə də sizə xüsusi təşəkkür edirəm, sizə bir telekanal, sizə sizin xidmətlərinizdən istifadə edirik. Sizin reklam bazarına vəziyyət necədir? Biz bazara yeni bir format təklif elədik, bu video reklamlardır. Və hal-hazırda, yəni Azərbaycan bazarında da xüsusən qeyd etmək istəyirəm ki, video reklamlar daha effektivdir. Çünki istifadəçi saytə daxil olur, hər hansı bir telekanala baxmaq istəyir və bunun qarşısında bir hansısa şirkətin reklamı göstərilir. Və bu 7 saniyə ərzində tamamilə görsənilir, yəni 7 saniyəsi 100% görsənilir. Və bu klik sayına görə, yəni reklamın göstərən və üzərinə klik sayına baxanda banner reklamları və yaxud da ki, digər reklam növlərindən daha effektivdir. Həmçində burada bir məsələ var, əsas məsələ nədir ki, istifadəçi brendi görür və brendin əsas mesajını görür. Və ondan sonra ola bilər ki, brendi tanıma məsələsində önəm var. Yəni, imici artır şirkətin və s. Hal-hazırda yəni bizə saytda həm banner reklam növləri var, həm də ki, video reklamları. No, Azərbaycanda ilk olaraq və ilklərdən biri biz olduğumuza görə, yəni, sırf olaraq diqqətimizi
video reklamları yaratmış. Yəni müştərilər video reklama daha çox önəm verirlər və ya siz belə bir çağırış edirsiniz ki, video reklam daha effektlidir. Təbii effektlidir. Yəqin ki, Rasim müəllimdir. Saytlarda amma iki cür reklamlar var, yəqin ki, klikə görə və statik. Bu haqda biraz danışaq. Reklam növləri. Əslində internet üzərində reklamın belə deyək, bir format baxımından növləri var, bir satış baxımından növləri var. Satış baxımından dedikdə iki sistem var. Bir görüntü üzərindən satış, bir klik üzərindən satış. Hal-hazırda biz yeni bir satışın üzərində çalışırıq. Bu deyək ki, sizin saytınızda artıq hər hansı bir buna action deyirlər. Yəni hər hansı bir hadisənin baş verməsinə görə siz pul ödəyirsiniz. Deyək ki, sizin bir formanız var. Əgər o formanı qeydiyyatdan keçirib doldurarlarsa, o zaman pul ödəyirsiniz. Reklamın keçirilməsi, yəni effektivliyini oradan ölçülür. Həni, daha dəqiq müştəriyə görə. Artıq bu müştəri artıq formu doldurulursa, sizin artıq müştəriniz. Hər hansı bir sizin application-ınız var, onun yediyi yüklərinizsə, o zaman sizdən pul çıxılır. Görüntü ilə dediyimiz, siz dediyiniz kimi, həm statik olur, həm o görüntü üzərindən satılır, yəni faizlə və yaxud görüntü üzərindən. Klik bazında olduqda isə, siz reklamınızda klik olduqda sizdən pul çıxılır. Action dedikdə isə, hər hansı bir hadisə baş verdikdə. Reklam formatlarına gəlincə, əslində orada bir neçə formatlar var, istisnaya olmasa dalayım. Bizdə əsas formatlardan biri bu reklam banner formatıdır, banner üzərindən gedən. İkinci bir format bizdə kontekst reklam deyirik, yəni axtarış zamanı çıxan reklamlar. Bu daha çox Google, Yandex-də olan reklam imkanlarıdır. İnsanlar birbaşa olaraq açar sözləri daxil edildikdə o zaman reklam çıxır. Bundan əlavə video reklam formatı yeni format olaraq gəldi bazara. Video reklam formatı hal-hazırda populyar formatlardan biridir. Yəni bu üç əsas formatda Qocanda hal-hazırda istifadə olunan formatlardır. MyVideo.az saytının gələcək planları. Qonaqlarımızla müzakirə edirik. Hüseyin bəy, gəlin keçək biraz da MyVideo.az-dan danışaq. MyVideo.az, yəni bir çox insanlar bu saytı tanıyır. Bu sayt vasitəsilə xidmətlərinizdən istifadə edirlər. Gəlin bu xidmət haqqında biraz sizin dilinizdən eşidək. Bugünkü vəziyyətiniz və gələcəyə olan planlarınız. Hal-hazırda bizim saytımız 100-ə yaxın telekanalın 10 günlük arxivini yaradır. Yəni, bu günlərin bizim verilişi efirə gələcək və 10 gün ərzində tamaşaçılar bu verilişə baxa biləcək. Bundan əlavə bizim saytdə 150 mindən artıq Azərbaycanda çəkilmiş və yaxud da ki, Azərbaycanlılar üçün maraqlı olacaq videolar var. Bundan əlavə 15 minə yaxın film kataloqu yerləşdirilmişdir. Hal-hazırda bu bizim bugünkü nəqdərimizdir. Bu günlərdə yeni bir xidmət yaratdıq, MyVideo Smartbox. Yəni, siz artıq televizora qoşaraq bütün saytın imkanlarını televizordan izləyə bilərsiniz. Yəni tam internet varsa, tam olaraq bu xidmətlərdən istifadə edə bilərsiniz. Yəni həm filmlərə baxmağa, həm telekanallara baxıb geri çəkməklə. Və daha gələcəkdə biz Azərbaycanda video bloqerliyin inkişafı nəzərə alaraq bir platforma yaratmağa çalışırıq ki, onlar öz video bloqlarını yaradaraq və hətta buradan müəyyən gəlir əldə etməsini mümkün və daha bir yeniliklər gələcəkdə olacaq. Yəni gələcəkdə bizim tamaşaçılarımız MyVideo-nun yeniliklər gözləsəcək. Təbii, biz 3 ilə yaxındır ki, fəaliyyət göstəririk və hər demək olar ki, ayda yeniliklərimiz olur. Yeniliklər olur. Gələcək işlərinizdə sizə bir daha uğurlar arzu edirik. Təşəkkür. Bir daha qeyd edirəm ki, MyVideo.az bizim əsas partnerlarımızdan biridir. Elektron satışı necə stimullaşdırmalı? Qonaqlarımızla müzakirə edirik. Bugün Azərbaycanda elektron satışla bağlı bir bağlıca problemlər var. Texniki cəhətdən, qanunvericilik cəhətdən bütün şərait var. Yəni, bu mümkün şərait var. Amma biraz bizim insanlar bu onlayn satışa üstünlük vermirlər. Nəqd alışa daha çox üstünlük verirlər. Səbəb?
səbəb əslində bir neçə səbəb var. Hı. Yəni bazarın birincisi buna müəyyən etaplarla keçmək lazımdır. Bizdə çox təəssüflər olsun ki, biraz uzun müddətlə keçirir əslində bu prosesi. Hı. Yəni daha tez də keçmək olar. Burada onlayn satışın ümumiyyətlə bir neçə yəni bazası var ki, onun üzərində bildiyiniz kimi balaca bir ölkəyik. Və insanlar əgər bu günləri istənilən bir əşyanı, istənilən bir xidməti, istənilən bir ürünü deyək də, hətta meyvə tərəvəzi belə onlayn üzərində alanlar var. Yəni bizim insanlar istəyir ki, buna bir tutsunlar, bir baxsınlar, bir hiss eləsinlər və ümumiyyətlə alış-verişdə belə bir prinsip var ki, qadınlar daha çox ondan istifadə edirlər. Yəni bir stres atmaq üçün də insanlar çıxıb alış-veriş. Onlayn da bunu edə bilirlər. Yəni bunlar hamısının götürüldüyünə görə təsəvvür edin ki, yəni emosiyalar itir ortada. Psixoloji amillər var. Amillərdir. Ona görə bu prosesin hamısını təsəvvür edin ki, bunlardan imtina edirsiniz və onlayn üzərindən alış-veriş edirsiniz. Hətta bizdə xoşlayırlar ki, ən azından bir bazarlıqda o aşağı yer, hə, aşağı yer məsələsi də. Yəni bundan zövq alan insanlar var, açığı deyim. Yəni bu prosesdən kənar qaldı. Bu birinci bir amildir, yəni psixoloji bir tərəfi. İkinci tərəfi burada təbii ki, onlayn alış-veriş üçün kartlar lazımdır. Azərbaycanda təəssüflər olsun ki, hələ ürək açılan vəziyyətdə deyil kartlardan istifadə. Təbii ki, hətta pensionerlər də belə deyək ki, kartlar var. Yəni əmək haqqıları və ya təqaüdləri alırlar, amma ondan başqa da yalnız nəqd pul çıxartmaq istifadə edir. Yəni insanlar var ki, hətta maaşı oturan kimi gedib həmin gün çıxartırlar. Halbuki o ən azından kommunal xərclərini kart vasitəsilə çox rahatlıqla ödəyə bilərlər, nəinki poçta gedib və ya hansısa banka gedib ödəsinə. Əslində bu məsələnin bir balaca mən maarifləndirmə tərəfindən problemi görürəm ki, insanlara onun nə qədər rahat olduğunu göstərmək lazımdır. Və texnologiyadan istifadə də bizdə yəni savadlıq dərəcəsi çox yüksəkdir. O yüzdən insanlara müəyyən texnologiyadan istifadə qaydaları öyrədilsə, yəni bilirsiniz də biraz orta yaşdan yuxarı yaşlı əhali var. Onun üçün də çox rahat olar. Biraz bu sahə, yəni mən yəni maarifləndirmə üzərindən işlənilir. Bu problemlər aradan qalxacaq. Sizin məsələn fikirləriniz bu elektronlaşmada? Bizdə bir müştəri var bundan bağlı və onun praktikası haqqında danışmaq istəyirəm. Deməli, xaricdə necədir? Onlayn mağazanı nəyə görə açırlar? Yəni, insan fikirləşir ki, mən bir mağaza açmalıyam. Bunun bir neçə filialı olmalıdır ki, cəmata rahat olsun alış-veriş üçün. Bunun əməkdaşları olmalıdır, bunun arendası var və s. Və həmçində bu arenda pulu və əməkdaşların maaşları hamısı qiymətin üzərinə oturur. Tamam. Və adam fikirləşir ki, gəl mən ofisimi götürüm daha bir ucuz yerdə və əməkdaş sayını azaldım və əsas olaraq qiyməti aşağı salın. Amma bu günlərin bazarda, bizim bazarda sırf olaraq, yəni onlayn mağazada olan malın qiyməti mağazada satılan qiymətdən eynidir. Və istifadəçi artıq onun bir stimullaşdırıcı bir şey yoxdur ki, dostları ilə gedib haradasa seçsin və yaxud da ki, alsın və yaxud da ki, evdə sakitcə heç kəsin bilmədiyi tərzi alsın. Və əgər sahibkarlarımız bunu nəzərə alaraq onlayn-da qiymətləri biraz azı bir 10-15% aşağı salsalar, onda artıq bizdə də onlayn kommersiya bunu yaşanır. İnşaat eləyə bilər. Mən hər kəsə təşəkkür edirəm həm New Media şirkətinə, həm MyVideo Aza, həm Azərizonaya ki, bu günləri Azərbaycana, Azərbaycan bazarına, Azərbaycan IT sektoruna keyfiyyətli məhsullar təqdim edirsiniz. Azərbaycan oxucusunu, Azərbaycan tamaşaçısını keyfiyyətli məhsullarla təmin etməyə çalışırsınız. Buna görə təşəkkürlər. Çox sağ olun. Sağ olun. Bu işi bizdə uğurlar arzu edirəm. Sağ olun. Sağ olun.